Həyat yoldaşınızla birlikdə idman etməyin. Bunu Sinqapurun Nanyang Texnologiya Universitetinin alimləri deyir. 54-72 yaş arasında olan 240 iştirakçının üzərində aparılan tədqiqatmanın nəticələri məsbu bunu diktə edir. Tədqiqatın nəticəsi göstərir ki, yaxınları doğmaları ilə birlikdə məşq edən insanların fiziki aktivliyi daha aşağı olur. Alimlər iştirakçılara atlan addımlar, ürək döyüntüsü, qət edilən məsafə, yandırılmış kalorilər, fəaliyyət dəqiqələri və Yuxu məlumatları kimi informasiyanı qeyd edən fitnes izləyici cihazlar quraşdırıb. Tədqiqatın bütün iştirakçıları həyat yoldaşları ilə birlikdə yaşayan cütlüklər olub, lakin onlar tək və birlikdə məşq edənlər qruplarına ayrılıb. Qeydə alınan nəticələrin təhlili göstərib ki, 12 həftə ərzində cüt məşq edənlərin orta hesabla addım sayı fərdi məşq edənlərə nisbətən daha aşağıdır. Orta hesabla partnyorları ilə məşq edən iştirakçılar gündə 10441 addım, fərdi olaraq məşq edənlər isə gündə 10 1372 addım atıb. Bu göstəricilər digər fiziki hərəkətlərdə də oxşar nəticələnib.